Araştırmalar göstərir ki, Sovet dövründə Azərbaycanda çay istehsalı 34 min ton idisə, indiki dövrdə 300-500 ton təşkil edir. Bundan başqa, xarici ölkələrdən gətirilən aşağı keyfiyyətli və ucuz qiymətli çaylar Azərbaycanda çay istehsalını xeyli geri atıb. Kənd təsərrüfatı elmləri doktoru Professor Fərman Quliyevin sözlərinə görə, gərgin iqlim şəraitimizdə çayın becərilməsi üçün lazımi aqrotexniki qulluq aparılmalı və sahələr vaxtında gübrələnməlidir. Yalnız bu halda yüksək keyfiyyətli çay əldə edilə bilər. Bütün çaylar keyfiyyət etibarla yaxşıdır. İmtihası kommersiya məqsədi ilə bəzi hallarda çayın emalında, yığımında, saxlanılmasında və elə dəcə desək, dəmlənməsində çətinliklər əmələ gəlir, tələsiklərə yol verirlər və beləliklə çaylar öz əsl tərkiblərini itirmiş olurlar. Fərman Quliyev çayçılığın inkişafında çətinliklərin olduğunu qeyd etdi. Buna səbəb kimi suvarma aqreqatları fosfor gübrəsinin tapılmasında çətinliklərin olduğunu diqqətə çatdırdı. Aqrokimyəvi xəritələr əsasında nə qədər torpaqda qida elementləri çatışmır, məsələn, tutalım azot, fosfor, kali, kalsi və başqa mikro makro elementlər çatışmırsa, onlar düzgün normada verilməlidir. Çox veriləndə onun keyfiyyətinə təsir edir. Vaxtı ilə Azərbaycanda çay plantasiyalarının sahəsi 13 min hektara çatırdısa, indi bu rəqəm dəfələrlə aşağı düşüb. Nəticədə yerli məhsul ölkənin daxili tələbatının çox cüzi hissəsini ödəyə bilir. Professor bildirdi ki, çayçılığın inkişafına dövlət dəstəyi getdikcə daha da artırılır. Biz inanırıq ki, bu problem yaxın zamanlarda öz həllini tapacaq. Nərmin Rzayeva, Vüsal Ələkbərov, Xəbər Xətti, Lənkəran.